Antik avtomobil bütün zavod detallarıyla yenidən restorasiya olunub və sənədləri də tam qaydasındadır. Avtomobilin sahibi İbrahim Hacıyev bildirib ki, antik maşını Bakı kəndlərinin birindən alıb. Aldığı zaman avtomobil nasaz vəziyyətdə olub. Gördüyümüz bu avtomobilin düz 67 yaşı var. Quba rayon sakini İbrahim Hacıyevə məxsus olan avtomobili 6 il öncə əldə edib. Avtomobilin ehtiyat hissələri isə Ukrayna və Rusiya Federasiyasından gətirilib. Avtomobilin maksimal sürət həddi isə saatda 120 kilometrdir. Onu yenidən hərəkətə gətirmək İbrahim Hacıyevə heç də asan başa gəlməyib. Məsələn, maşının salonundakı güzgünü uzun axtarışdan sonra Ukraynanın Poltava şəhərindən əldə etmək mümkün olub. Təmirdən sonra Moskvich tamamilə yenilənib və çox diqqət çəkən görkəm alıb. İbrahim Hacıyev bildirib ki, Moskvich 400 markalı avtomobillər keçmiş Sovet dönəmində kütləvi satış üçün istehsal olunan ilk fərdi maşınlar olub. Bu avtomobillər Almaniyaya məxsus Opel Kadett K38 modelinin əsasında yığılıb və 1946-cı ildən istehsal olunmağa başlanıb. Quba şəhərində hamının maraqla qarşıladığı avtomobil yalnız xüsusi günlərdə sürülür. 70 ilə yaxın yaşı olan klassik maşından rayonda keçirilən Alma bayramında və klassik avtomobillərin yürüyüşündə istifadə edilib. Görənlər bu antik avtomobilin yanında şəkil çəkdirmək fürsətini əldən vermir. Əslində, min bir əziyyətlə ərsəyə gətirdiyi avtomobili satmaq istəmədiyini bildirən İbrahim Hacıyev, bəzi saytlarda bu barədə elan yerləşdirməklə antik avtomobillər olan marağın səviyyəsini müəyyənləşdirmək istədiyini qeyd edib. İbrahim Hacıyevin kolleksiyasında başqa antik əşyalar və Quba şəhərinin tarixi fotoları da var. Elnur Abdurrahmanlı, Tehran Orucoğlu, Elmar Nəbiyev, Quba. Bahadır, bizdən bugünlük bu qədər. Diqqətinizə görə təşəkkür edirik. Salamat qalın. Təşəkkür edirəm, Aysel. Xatırladım ki, RTV-dən xəbərləri Aysel Rzaxanla təqdim etdi.